Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin gizlədilən axır zaman möcüzələri 11. Bağdadın alovlarla yox edilməsi. İndi Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin özündən 1400 il sonrakı möcüzəsinə şahid olacaqsınız. Axır zamanda Bağdad alovlarla yox ediləcək. Bağdad od tutub yanır. Bağdad alovlanır. Diqqət! Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin bu möcüzələri gizlədilməyə çalışılır. Amerika Birləşmiş Ştatlarının Bağdada müdaxiləsi zamanı şəhər od tutub yandı. Bütün dünya Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin xəbər verdiyi bir hadisənin reallaşdığını ekran başında izlədi. Lakin heç kəs möcüzəyə şahid olduğunu bilmirdi. Çünki bəzi İslam alimləri axır zaman hadisələrindən qəsdən bəhs etmir, Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin möcüzələrini gizlədirlər. Rəsulullah Mehdinin çıxacağı dövrdə bəzi alimlərin Mehdiyyət və Dəccaliyyətdən bəhs etməyəcəyini hədislərində bildirmişdir. İnsanlar Dəccal haqqında danışmağı unutmadıqca və imamlar da minbərlərdə ondan bəhs etməyi tərk etmədikcə Dəccal meydana çıxmaz. İslam alimləri hədisdəki bu xəbərdarlığı qulaq ardına vurmamalı, Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin axır zaman möcüzələrini gizlətməyə son verməlidirlər.